zamanlarda inkişafın mənbəyi və əsası hesab olunan təhsil həmişə aktualdır. Məqsəd təkcə müasir texnologiyalara və biliklərə yiyələnən savadlı gənclərin yetişməsi deyil. Əsas məsələ həmin keyfiyyətlərlə milli mənəvi dəyərləri özündə birləşdirən insanın formalaşmasıdır. Buna görə də təhsil müəssisələri öz fəaliyyətlərini müasir tələblərə və standartlara uyğun qurmağa, dövlətin və cəmiyyətin onların qarşısında qoyduğu vəzifələri layiqincə icra etməyə çalışırlar. Bakının Yasamal rayonundakı 13 nömrəli tam orta məktəbin pedaqoji kollektivi də öz fəaliyyətlərini əsasən bu istiqamətdə qurur, təhsilin inkişafı ilə bağlı qarşıya qoyulan vəzifələri özlərinin fəaliyyət proqramı kimi qəbul edir. 11 sentyabr 2017-ci ildə Bakı şəhəri təhsil işçilərinin sentyabr konfransı keçirildi. Konfransda Bakı şəhər üzrə təhsil idarəsinin müdürü hesabat xarakterli çıxış etdi və o çıxışında bildirdi ki, bir çox sahələrdə Bakı təhsili böyük uğurlar qazanıb, o cümlədən 9-cu siniflərin, 11-ci siniflərin nəticələrinə görə, ali məktəblərə qəbula görə, bir çox layihələrdə məktəblərin fəal iştirakına görə uğurlarımız ötən tədris ilində çox olub. Konfransda Azərbaycan Respublikasının təhsil naziri çıxış etdi və o çıxışında bildirdi ki, bundan əvvəl məktəblərə qiymət 9-cu sinifin nəticələrinə görə reyting cədvəli hazırlanırdı, verilirdi. İndi isə bu daha çox sahəli olacaq. Məktəbin bütün fəaliyyəti nəzərdə tutulacaq. Bir təhsil işçisi kimi mən də bunun tərəfdarındayım ki, yəni artıq məktəblərə bir tərəfdən yox, müxtəlif sahələrdəki fəaliyyətinə görə qiymət verilsin. Eyni zamanda nazir 2017-2018-ci tədris ilini keyfiyyət ili adlandırdı. Biz təhsil işçilərinin üzərinə düşür ki, biz daha əzimlə çalışaq və bu tədris ilində keyfiyyətin artırılmasına xüsusi diqqət yetirək. Bugün artıq təlimdə və tədris prosesində interaktiv üsullardan və informasiya-kommunikasiya texnologiyalarından istifadə əsas yer tutur. Dərsə girən hər bir müəllim bu texnoloji üsullardan istifadə etmək bacarığına malik olmalı, tədris etdiyi fənni müasir tələblər səviyyəsində qurmalıdır. Son illər 13 nömrəli tam orta məktəbdə elektron vasitələrin tətbiqi sahəsində mühüm işlər görülüb ki, bu da tədrisin keyfiyyətinə öz müsbət təsirini göstərir. Qəbul imtahanlarında, fən olimpiadalarında və idman yarışlarında qazanılan uğurlar da bunu sübut edir. Ötən tədris ilində məktəbimizin bir çox sahədə böyük uğurları olub. Yeni dərs ilində ilk eşitdiyimiz sevindirici xəbər Abdullayeva Fidanın prezident təqaüdünə layiq görülməsi oldu. Daha sonra məktəbimizin fən olimpiadaları sayəsində böyük nailiyyətlər oldu. 8 nəfər şagirdimiz fən olimpiadasına göndərildi. Birinci mərhələdə 8 şagirddən 7-si birinci yer tutdu. Finala qədər də 2 şagirdimiz çıxdı. Yəni bu deməkdir ki, məktəb seçimi düzgün aparmışdı. Və musiqi sahəsində, idman sahəsində məktəbin çox böyük nailiyyətləri oldu. Musiqi sahəsində Beynəlxalq Muğam Mərkəzində məktəbimizin 11-ci sinif şagirdi Cəfərli Yusif ilin ən yaxşı muğam ifaçısı adına layiq görüldü. Samirə qızımız isə ilin ən yaxşı obrazlı şeir ifaçısı adına layiq görüldü. İdman sahəsində Avropa çempionumuz, dünya çempionu olan şagirdlərimiz, beynəlxalq yarışlardan qızıl, gümüş medalla qayıdan şagirdlərimiz çox oldu. Məktəbimiz bu şagirdlərlə fəxr edir, qürur duyur. Qeyd edək ki, məktəbdə bir sıra layihələr, o cümlədən Kiçik Akademiya, Gənc Mühafizəçilər Klubu fəaliyyət göstərir. Əsas məqsəd tədrisin keyfiyyəti ilə yanaşı təlim və tərbiyə məsələlərinə diqqətini artırılmasıdır. Kiçik Akademiyanın 12 kafedrası eyni zamanda öz himni var. Özümüz aktiv,
işimiz keşfimiz daim kıyeti Sevirik məktəbi dərsi təhsili Evdir ya zaman biz elmin təhlili Adımız şagirdi, özümüz vakti İşimiz keşfimiz daim kıyeti Sevirik məktəbi dərsi təhsili Evdir ya zaman biz elmin təhlili Biz küçük akademiyada ders alır yalnız ileri Gelirim her zaman öndedir on üç nömrəli Biz küçük akademiyada ders alır yalnız ileri Gelirim her zaman öndedir on üç nömrəli Təbliğat, elmi inkişaf Umumuz qəlbimiz qalır daim saf Qorxmuruq görəndə nəhəng işləri Biz bir yədəf edirik çək Bizim çox böyük işimizin səmərəsi onda oldu ki, biz məktəbdə kiçik akademiya yarattıq. Bu akademiyanın nəzdində ingilis dilində danışaq klubu. Conversation Club'lar fəaliyyət göstərir və bunun uşaqlarımızın ingilis dilini mükəmməl bilməsi üçün çox böyük əhəmiyyəti var. Hətta şagirdlərimiz Amerika səfirliyinə dəvət olundu, oradan diplomlarla tərtif olundular, bir çox müsabiqələrdə iştirak etdilər. Mən bir təhsil işçisi kimi, pedagog kimi belə fikirləşirəm ki, məktəbdə həm tərbiyə işində, həm təhsil sahəsində nailiyyətlər qazanılmalıdır. Onda iş tam şəkildə, müsbət istiqamətdə uğur sayıla bilir. Yəni, müxtəlif istiqamətdə olanda biz onu uğur kimi qəbul edirik. Biz müəllimlər də çalışırıq ki, məktəbdə yalnız yüksək təhsil verməklə deyil, eyni zamanda yüksək tərbiyə verməklə vətənpərvər elinə, dilinə, dininə, torpağına bağlı vətənpərvər gənclər yetişdirək. Bugün Respublikamızın bütün təhsil müəssisələrində müəllimlər və pedagoglar fəal təlim metodlarının üstünlüklərini qeyd edir, kurikulum islahatlarını şagirdlərin inkişafında və formalaşmasında əsas mərhələ hesab edirlər. Yeni təlim metodlarından İKT bacarıqlarına yiyələnmədən istifadə etmək olmaz. Məktəbdə bütün siniflər və fən kabinetləri müasir texnologiyalarla təmin edilib. Beynəlxalq ünsiyyət vasitəsi kimi ingilis dilinin tədrisinə xüsusi önəm verilir. Tədris ili yenicə başlayıb, daha bir yenilik tətbiq olunub məktəbimizdə. Bu da ondan ibarətdir ki, Gənc Mühafizəçilər Klubu yaratmışıq. Bu Gənc Mühafizəçilər Klubunun fəal üzvləri var, 15 nəfər. O şagirdlər məktəbin mühafizəsi işinə baxır. Şagirdlərin tərbiyəsində müsbət istiqamətdə işlərin görülməsinə baxırlar. Və bu şagirdlər məktəbimizin əlaçı şagirdləri deyil, bu şagirdlər məktəbimizin sözü eşidilən şagirdləridir. Və mənə elə gəlir ki, bunun da tərbiyə sayəsində çox böyük əhəmiyyəti olacaq və bu uşaqların sayəsində əldə etdiyimiz bu nailiyyət daha da artacaqdır. Müəllimlərimiz artıq müasir dövrün uşaqlarına İKT-dən istifadə etməklə, informasiya, kommunikasiya texnologiyalarından istifadə etməklə dərs versinlər. Çünki artıq uşaqların marağı bunadır. Uşaqlar dərsi görüb, eşidib, daha çox dərindən mənimsəyirlər. Artıq bu il məktəbimizdə 36 elektron lövhədən müəllimlər istifadə edirlər. Məktəbimizə ötən tədris ilində 45 ədəd kompüter aldıq, notbuklar aldıq. Təhsil Nazirliyi tərəfindən təchiz olundu.
Ötən illərdə olduğu kimi cari tədris ilində də məktəbdə açıq dərslər və fən aylıqları keçirilir. Bunları keçirməkdə əsas məqsəd müəllim peşəkarlığının artırılması, təlimin keyfiyyətinin yaxşılaşdırılması, tədrisin müasir tələblər səviyyəsinə qaldırılmasıdır. Vaxtaşırı məktəbdə keçirilən metod birləşmələrdə müxtəlif mövzular geniş müzakirə edilir, nəticələr qiymətləndirilir. Qeyd edək ki, məktəbdə arxiv otağı da fəaliyyət göstərir. Burada məktəbə və tədris prosesinə aid bütün material və sənədlər mühafizə olunur. Eyni zamanda təhsil ocağında yeni fən kabinetləri də şagirdlərin istifadəsinə verilib. Biz nailiyyətləri müəllimlərin birgə səyi ilə kollektivdə yaranmış sağlam pedaqoji atmosferə görə əldə edə bilirik. Və müəllimlərimiz hamısı çalışır ki, bu nailiyyətlərin qazanmasında hər kəsin öz payı olsun. Birlikdə işi görəndə onda məktəbdə nailiyyətlər də çoxalır, uğurlar da qazanılır. Biz müxtəlif layihələrdə iştirak edirik. Bu ildə yeni bir dərs yeni başlayıb, bu ildə yeni bir layihəyə qoşulmuşuq və o layihədə də inanıram ki, uğurlarımız böyük olacaq. Təhsil Nazirliyinin xətti ilə İngilis dilindən danışıq klubları ikinci növbədə fəaliyyət göstərəcək. Xaricdən dəvət olunmuş müəllimlər gəlib iştirak edəcək və o klublarda təkcə şagirdlər üçün deyil, müəllimlərimiz üçün də treyninglər keçiriləcəkdir. Məktəblilərin mütaliə mədəniyyətinə və nitq qabiliyyətlərinə yiyələnmələri üçün məktəbdə bir sıra kütləvi tədbirlər həyata keçirilir. Bu cür tədbirlər əsasən təhsil ocağının kitabxanasında təşkil edilir. Növbəti belə tədbir beynəlxalq sülh gününə həsr edilmişdi. Mənim arzum budur günəş, başımız üstə olsun, gecələr sübhə qədər ay, uşaqlara desin lay lay. Mən sülhə səs verirəm, milyonlardan biri tək, qoy bir daha ordular üz-üzə dayanmasın. Mən sülhə səs verirəm, bombaların səsindən beşikdəki körpələr hıçqırıb oyanmasın. Mən sülhə səs verirəm, böyük kəndlər, şəhərlər viran olub qalmasın tüstü duman içində. Mən sülhə səs verirəm, qədim abidələri yerlə yeksan etməsin. Toplar bir an içində. Mən sülhə səs verirəm. Bizim məktəbimizdə humanitar sahə üzrə təmayül sinif fəaliyyət göstərir və o sinifin də yeni kabinetini müəllimlərimiz böyük yaratdılar. Mənə elə gəlir ki, bu təmayüllər üzrə siniflərin fəaliyyət göstərməsi çox böyük səmərə verəcəkdir. Uşaqların artıq özlərinə lazım olan fənləri oxuması əlavə vaxt itkisinə yol verməyəcək. Və mənə gəlir 11-lərin qəbulunda, ali məktəbə qəbulunda bu böyük uğur qazandıracaq. Eyni zamanda yeri gəlmişkən qeyd edim ki, ötən tədris ilində də bu ildə məktəbimizin şagirdlərinin ali məktəbə qəbulu, məzunların ali məktəbə qəbulu çox yüksək səviyyədədir. İlk dəfə olaraq bu il məktəbimizdə 72% qəbul nəticəsi var. Təhsilin keyfiyyətinin yüksəldilməsində əsas istiqamətlərdən biri tədris prosesinin səmərəli təşkili və idarə etmə mexanizminin düzgün pedaqoji üsullar əsasında qurulmasıdır. Bu mənada təcrübəli kadr potensialına və zəngin maddi-texniki bazaya malik olan 13 nömrəli tam orta məktəb digər tədris müəssisələrinə örnək ola bilər.
Ölkəmizdə demokratik və dünyəvi dövlət quruculuğunun bugünkü mərhələsində məktəbin, ümumiyyətlə təhsilin qarşısında duran məsul və şərəfli vəzifələri yerinə yetirmək üçün bütün potensial imkanlardan səmərəli istifadə edilməlidir. İlk növbədə ağlın, intellektin inkişafı ön plana çəkilməlidir. İnteqrasiya və qloballaşma dövründə bu baxımdan müəllimlərin üzərinə daha çox məsuliyyət düşür. Müasir müəllim informasiya bolluğu şəraitində hərtərəfli biliyə və hazırlığa malik olmalı, cəmiyyət və pedaqoji kollektiv qarşısında bir şəxsiyyət kimi öz nüfuzunu qorumağı bacarmalıdır. Əsaslı təmirdən sonra yeni tədris ilində istifadəyə verilən Səbail rayonundakı 162 nömrəli tam orta məktəbin pedaqoji kollektivinin hər bir üzvü bu adın məsuliyyətini dərk edərək daha əzimlə çalışır, respublikamızda təhsil islahatlarının uğurla həyata keçirilməsi üçün öz təcrübələrini, bilik və bacarıqlarını əsirgəmirlər. Qeyd edək ki, bu il məktəbin fəaliyyətinin 100 ili tamam olur. Bizim məktəb olduqca böyük tarixi keçmişə malikdir. Məktəb 1917-ci ildə Bakı milyonçusu Murtuza Muxtarov tərəfindən tikilmişdir. Həmin dövrlərdə ərazidə bir mərtəbəli tikillər var idi və bu təsərrüfat işləri üçün nəzərdə tutulmuşdu. Lakin sonralar ərazidə neft mədənlərinin aşkar olunması ilə əlaqədar olaraq həmin mədənlərdə işləyən fəhlələr, mühəndislər üçün bu bir mərtəbəli tikillərdən yaşayış yeri kimi istifadə olunmağa başlamışdır. Murtuza Muxtarovun xanımı Bakı Qadınlar Xeyriyyə Cəmiyyətinin üzvü idi və bu tikillərdən birində qız məktəbi yaratdı. Vaxtı ilə 162 nömrəli məktəbin hal-hazırda birinci mərtəbəsi olan tikilidə qız məktəbi fəaliyyət göstərməyə başladı və o qız məktəbi cəmi 4 sinifdən ibarət idi. Burada əsasən azərbaycanlı qızlara, əsasən az təminatlı ailələrin qızlarına maarifləndirmə işləri aparmaqla yanaşı, eyni zamanda tikiş tikmək, toxumaq, yemək hazırlamaq və s. məişət işləri də öyrədilirdi. Bu məktəb Rus məktəbi olubdu və özünün beynəlmiləl statusunu müasir dövrdə də qoruyub saxlamaqdadır. Müxtəlif millətlərin nümayəndələri məktəbimizdə təhsil alır. Məktəbimizdə həm Azərbaycan, həm də Rus bölmələri fəaliyyət göstərir. Daim yenilik axtarışında olan kollektivdə bugün sağlam yaradıcı mühit yaranıb. Tədris etdiyi fəndən asılı olmayaraq hər bir müəllim yaxşı bilir ki, bugünkü təhsilimizin qarşısında duran əsas vəzifələrdən biri inkişaf və dəyişikliklərlə ayaqlaşa bilən gənc nəslin formalaşmasıdır. Ölkəmizdə uğurla həyata keçirilən islahat proqramının əsasını yaradıcı, inkişaf edən, milli mənəvi dəyərləri qoruyub saxlamaqla bəşəri dəyərlərə söykənən savadlı, bacarıqlı şagirdlər yetişdirmək təşkil edir. Məktəbin bütün müəllimləri yeni təlim metodlarına, informasiya kommunikasiya texnologiyalarına, kurslara və treninglərə cəlb edilərək yiyələnmişlər. Yeni üsullarla tədris edilən dərslər istedadlı uşaqların aşkarlanmasında və inkişafında da mühüm rol oynayır. Məktəbdə bir sıra layihələr də uğurla həyata keçirilir. Bu il məktəbimiz ölkə prezidenti cənab İlham Əliyevin diqqət və qayğısı nəticəsində yenidən əsaslı təmir olunmuşdur. Hal-hazırda məktəbimizdə bir neçə fən kabinəsi fəaliyyət göstərir. Zəngin tədris resursları ilə təmin olunmuş fizika, kimya, biologiya, informatika kabinetləri, ekosinif, akt zalı, idman zalı və bir çox başqa sinif otaqları fəaliyyət göstərməkdədir. Hal-hazırda məktəbimizdə 58 sinif komplekti vardır və bunlardan 24-ü ibtidai siniflərdir. Məktəbimizin 10-cu siniflərində təmayülləşmə üzrə komplektləşdirilmişdir. Belə ki, məktəbimiz 10-cu sinifləri texniki, humanitar təmayül üzrə öz təhsillərini davam etdirirlər. Müəllimlər diaqnostik qiymətləndirmədən yüksək bal toplayıblar və İKT bacarıqlarına malikdirlər. Eləcə də müasir təhsil texnologiyalarına yiyələnməyə davam edirlər. Ümumtəhsil məktəblərində həyata keçirilən çoxpilləli tərbiyə işinin digər sahələri ilə yanaşı, yeniyetmələrin etik-estetik tərbiyəsini, bədii zövqünün daim təkmilləşməsi, onların kitaba, bədii ədəbiyyata həvəs göstərməsi də mühüm amillərdəndir. Uşaqların bədii duyumu, his və duyğuları, qavrama və həyata baxışları sözsüz ki, mütalə zamanı daha da inkişaf edir. Uşaqların kiçik yaşlarından bu vərdişlərə yələnməsi vacibdir. İnsan
İnsanlar çəkdi zəhmət, gönül günə qatdılar. Dünyada gözəl nimət, kitabı yaratdılar. Neyməti təbiətin gün kimi işıq saçdı. Dünyada hər sənətin sirrini bizə açdı. Bir millətin iki dövlət, eyni arzu, eyni niyyət. Hər kisi cümhuriyyət, Azərbaycan, Türkiyə. Bir ananın iki oğlu, bir ağacın iki qolu. O da olub, bu da olub, Azərbaycan, Türkiyə. Sən mənə anasan, anadan əziz. Sənsiz bir ömrüm keçməsin sənsiz. Sənə məhəbbətim dənizdir dəniz. Ey mənim varlığım, qəlbim vicdanım. Sənə qurbanam Azərbaycanım. Yeniləşən cəmiyyətdə məktəb qarşısında duran əsas vəzifələrdən biri yeni düşüncə tərzinə, yeni təfəkkürə malik şəxsiyyət yetişdirməkdən ibarətdir. Uşaqlarda vətənə məhəbbət hissi oyatmaq, onları hərbi vətənpərvərlik ruhunda tərbiyə etmək hər bir müəllimin vətəndaşlıq və vəzifə borcudur. (2017-2018) tədris ilinin təhsildə keyfiyyət ili elan edilməsi pedaqoji kollektivin məsuliyyətini daha da artırır. Fəaliyyət planında nəzərdə tutulan tədbirlərin həyata keçirilməsi, yeni layihələrin icrası üçün məktəb rəhbərliyi lazımi addımlar atır. Məktəbimizin 10-cu sinif şagirdi Zeynəb Sadıqova keçən il 6-cı Respublika Olimpiadasında biologiya fənni üzrə 3-cü yeri tutaraq bürünc medala layiq görülmüşdür. Digər məzunumuz Mahirə Əsədzadə Dövlət İmtahan Mərkəzinin 1-ci ixtisas qrupu üzrə keçirilən imtahanlarda maksimum nəticə göstərərək 700 bal toplamış və məktəbimizin adını ucalara yüksəltmişdir. Biz bu istiqamətdə işlərimizi davam etdirmək fikrindəyik. Madam ki, bu ildə rəsmi şəkildə Nazirimiz tərəfindən təhsildə keyfiyyət ili elan olunmuşdur, biz də var gücümüzlə bu istiqamətdə işlərimizi genişləndirməyə çalışacağıq. Bildirmək istəyirəm ki, 162 nömrəli məktəbin kollektivi olaraq biz Azərbaycan Milli Elmlər Akademiyası ilə əməkdaşlıq edirik və məktəbimizdə kiçik akademiya fəaliyyət göstərir. Kiçik akademiya üzvləri Elmlər Akademiyasının biologiya, informatika və riyaziyyat, fizika institutları ilə əməkdaşlıq edərək birlikdə işləyir. İnsan həyatının ən parlaq, təkrar olunmaz və daim yadda qalan mərhələsi uşaqlıq dövrüdür. Onların gələcəkdə necə insan, necə vətəndaş və şəxsiyyət olacaqları bu dövrdə əldə etdikləri bilikdən, təlim və tərbiyədən, onların mənəvi dünya görüşünün inkişafından çox asılıdır.